Məsələdə deyilir ki, 5x kubu minus 30x kvadrat plus 7 funksiyasının qrafikinə müəyyən nöqtədə çəkilən toxunanlar absis oxunun, daha doğrusu absis oxuna paralel olarsa, toxuma nöqtəsinin absislərinin cəmini tapın. Nəyi demək istəyir? Tutaq ki, bir dənə koordinat şəbəkəsi düşünək, bir dənə də hər hansı bir əyri bir funksiya var. Buna çəkilən toxunan, yəni bu y oxu olsa və bu x oxu olmuş olsa, deməli bu əyriyə çəkilən bu nöqtədə toxunan x oxuna paraleldir. X oxuna paralel olması nə deməkdir? Yəni bu deməkdir ki, bunun k-sı 0-a bərabərdir. Yəni tangens alfası 0 dərəcədir. Bunlar eyni zamanda bu həm də o mənanı verir ki, f(x) da 0-a bərabərdir. Deməli biz bu verilən funksiyanın törəməsini 0-a bərabərləməliyik. O zaman alırıq ki 15x-in kvadratı, yəni bu funksiyanın törəməsi 5x-in kubunun çıxılsın 60x bərabərdir 0-a və buradan da 2 dənə kökləri alırıq. Deməli x kvadratı minus 4x bərabərdir 0-a. Deməli x 0 olmalıdır və x 4 olmalıdır. Deməli x 0 və 4 qiymətlərində bu funksiyanın törəməsi 0-a bərabər olur. Törəməsinin də 0-a bərabər olması o deməkdir ki, həmin nöqtədə törəmə 0-dır, yəni ona çəkilmiş toxunan o x oxuna paraleldir. Bu həm də nə deməkdir? Yəni törəmənin mənasından biz bilirik ki, həmin nöqtə törəmə həmin andakı dəyişməni ifadə edir. Yəni biz əgər burada ekstremum nöqtəyə çatmışıqsa, ən maksimalını və yaxud da ən minimum nöqtəyə çatmışıqsa, oradan aşağı düşmə yoxdur. Və həmin nöqtədə törəmə də 0-dır.